Salam uşaqlar, yeni mövzu, yastı qurdlar tipi, yastı qurdlarda baş verən həyati proseslər. Uşaqlar, bugünkü dərs, təlim nəticəsində siz yastı qurdları nümayəndələrini fərqləndirməyə bacaracaqsınız və onlarda baş verən bioloji prosesləri öyrənəcəksiniz. Yastı qurdlar tipi. Yastı qurdlar tipi çox hüceyrəlilər yarım aləminə aid olan heyvan tiplərindən biridir. Onlar da mürəkkəb quruluşa malikdir və onlarda bağırsaq boşluqlardan fərqli olaraq bədən daha inkişaf etmişdir və orqanizm 3 rüşeyin vərəqəsindən təşkil olunmuşdur. Ektoderma, endoderma və mezoderma. Aktiv həyat tərzi ilə əlaqədar artıq yastı qurdlarda iki tərəfli simmetriya meydana gəlmişdir. Siz bağırsaq boşluqlar tipində artıq şüalı simmetriya malik olduğunu bilirdiniz. Yastı qurdlar tipinin nümayəndələrinə dənizlərdə, şirin sularda, digər orqanizmlərin bədənində rast gəlinir. Onlarda daxil orqanlar yaxşı inkişaf etmişdir. Orqanlar və orqanlar sisteminə rast gəlinir. Yastı qurdlar tipi bir neçə sinifə bölünür. Kirpikli qurdlar sinifi, sorucu qurdlar sinifi və lent şəkilli qurdlar sinifi. Kirpikli qurdlar sinifi. Bu sinifə aid olan nümayəndələr xaricdən kirpikli epiteli ilə əhatə olunmuşdur. Məhz ona görə də bu sinif belə adlanır. Sinifin daha çox geniş yayılmış nümayəndəsi ağ planaridir. Ağ planari durğun su hövzələrində rast gəlinir. Ölçüsü 1,5-3 cm-ə qədərdir. Orqanizm 3 qatdan ibarətdir və bədənin ön hissəsi nisbətən genişlənib, 2 ədəd qara pigmentə malik gözlükdən ibarətdir. Burada eyni zamanda lamisə çıxıntıları yerləşir. Bədənin qarın hissəsində ağız və orada əzələvi udlaq yerləşir. Ağ planari sərbəst həyat tərzi keçirir, yırtıcı orqanizm hesab olunur və onlarda kirpiklər bədəni müdafiə edir, eyni zamanda qismən də hərəkətə xidmət edir. Ümumiyyətlə, onlarda dərinin altında eninə və uzuna istiqamətdə yerləşmiş əzələlər olur. Sorucu qurdlar sinifi. Sorucu qurdlara həm insanda, həm heyvanlarda parazit edilən nümayəndələrə aiddir. Nümayəndələrindən biri qaraciyər sorucusudur. Qaraciyər sorucusunun bədəni 3 cm-ə qədər olur, yuxarıdan aşağıya doğru yastılaşmış yarpaq şəkillidir, bədənin ön ucunda ağızın qalınlaşmasından ağız sormacı, qarın hissədə qarın sormacı yerləşir. Ağız sormacı qaraciyərə yapışır və onun hüceyrələri və qanla qidalanır. Qarın sormacı ancaq yapışmaqda iştirak edir. Digər bir sinif lent şəkilli qurdlar sinifidir. Bu sinifin nümayəndələri də insanlarda və heyvanlarda paraziti yedərək yaşayır. Bu sinifə donuz soliteri, öküz soliteri, enli lentçi aiddir. Bədən başçıq, boyuncuq və çoxlu buğumlardan ibarətdir. Öküz soliterinin bədəni 1000-ə qədər buğumlardan təşkil olunmuşdur və bu buğumlar inkişaf etdikcə insan orqanizmini tərk edir. Enli lentçə bu sinifə aid olan ən iri nümayəndələrdəndir. Onda buğumların sayı 3000-ə, 4000-ə qədər çatır və uzunluğu 20 metrə qədər olur. Yastı qurdların həyat fəaliyyəti. Yastı qurdlar da mürəkkəb orqanizm olub, onlarda tənəffüs, qidalanma, ifrazat, çoxalma kimi proseslər yerinə yetirilir. Ağ planari gölməçə sularında yaşayan bir orqanizmdir. Bədən yuxarıdan aşağıya yastılaşmış formadadır və dəri əzələ kisəsinin hesabına, eyni zamanda kirpikciklərin hesabına mürəkkəb hərəkət edir. Ağ planari yırtıcı orqanizm hesab olunur, həzm sistemi, ağız, udulaq, qida borusu və bağırsaqdan ibarətdir. Həzm olunmamış qida qalıqları elə ağız dəliyindən də orqanizmdən xaric olunur. Qidasını görən zaman ona yaxınlaşır və ağzından kənara sancıcı udulağı çıxır, şikarın bədəninə sancılır və onu əhatə edir, yırtıcılıqla qidalanır. Sinir sistemi özünə məxsus olub, baş hissədə yerləşən sinir düyünlərindən, onlardan çıxan sinir sütunlarından və onlar arasında yerləşən sinir atmalarından təşkil olunur. İfrazat sistemi protonefridial ifrazat sistemidir. Yəni, burada çoxlu kanalcıqlardan ibarət şəbəkələrdən təşkil olunub. Hər kanalcıq özü də ulduz şəkilli hüceyrələrdən ibarətdir. Və bu ulduz şəkilli hüceyrələr hesabına bədəndə, parenxim toxumada yığılan zərərli maddələr orqanizmdən kənarlaşdırılır.
cinsiyyət sistemi. Yastı qurdlar hermafrodit orqanizmlər hesab olunur. Onların bədənində, orqanizmində həm yumurtalıqlar, həm toxumluqlar olur. Yumurtalıqların içərisində yumurta hüceyrə, toxumluqlarda isə erkək cinsi hüceyrə spermatozoid yerləşir. Ancaq mayalanma çarpaz yolla baş verir. İki yumurtalıq, siz burada birini görürsünüz ama iki yumurtalıq və iki toxumluğa malik olur. Eyni zamanda planarinin bədəni orqanizmi regenerasiya qabiliyyətinə malikdir. Regenerasiyanın nə olduğunu yada salaq. İtirilmiş və ya zədələnmiş bədən hissələrinin bərpası regenerasiya prosesi adlanır. Hətta ağ planarinin bədəni yüzlərlə hissəyə bölünə bilər və onların hərəsində yeni bir planari orqanizminə başlanğıc verə bilər. Biz dedik ki, adətən yastı qurdlarda inkişaf nəsil dəyişmə ilə gedir. Bu, xüsusilə parazit həyat tərzi keçirən orqanizmlərə aiddir. Hər hansı bir fərdin bədənində yetkin fərd yerləşirsə, həmin orqanizm, həmin fərd əsas sahib hesab olunur. Yetkin fərd əsas sahibin bədənində yaşayır, cinsi yetişkənliyə çatır və yumurtalar qoyur. Lakin sürfə mərhələləri bir və ya bir neçə orqanizmdə tamamlanır, bu isə aralıq sahib adlanır. Gəlin bunu öküz solterinin həyat dövriyyəsində izah edək. Öküz solteri insanın bədənində onun yetkin fərdi yaşayır, deməli insan öküz solterinin əsas sahibi. Sürfələr isə qaramalın bədənində yaşadığına görə qaramal onun aralıq sahibi hesab olunur. İnsanın nazik bağırsağında parazitli yedən öküz solteri, burada onun buğumları inkişaf edir, mayalanmış yumurta hüceyrələr, inkişaf etmiş buğumlar vasitəsilə insan orqanizmindən xaric olunur. Buradan ətraf mühitə düşən yumurta hüceyrələr ola bilsin ki, otların üzərində olur və qara mal həmin otlarla qidalanan zaman bu yumurta hüceyrələri, bu formalaşmış yumurtaları udmuş olur. Və yumurtalar həmin qara malın həzm kanalında, mədəsində mikroskopik 6 qarmaqlı sürfiyə çevrilir. Həzm kanalında inkişaf edən həmin sürfə həzm kanalından qana keçir, qan vasitəsilə qara malın müxtəlif orqanlarına, əzəllərinə də gətirilə bilər və burada qovuq şəkilli finnaya çevrilir. Və bu öküz solterinin uzun ömürlü mərhələsidir. Və insan yaxşı bişirilməmiş əti yedikdə, finnalı əti yedikdə insanın həzm kanalında həmin finnalar yetkin fərdə çevrilir və insanın nazik bağırsağında parazitli yedir. Öküz solteri lent şəkilli qurdlar sinifinə aiddir və onlarda həzm sistemi inkişaf etmir. Bağırsaqda olan mühtəviyyatı bütün bədən səthi vasitəsilə sovurur. Beləliklə, uşaqlar, bu qurdlardan müdafiə olunmaq üçün mütləq gigiyenik qaydalara əməl etmək lazımdır. Gəlin, mövzu ilə bağlı bir neçə tapşırığa baxaq. Uyğunluğu müəyyən edək. Şaxələnmiş kanalcıqlar yastı qurdların ifrazat sisteminə aid xüsusiyyətlərdir. Toxumluqlar cinsiyyət sisteminə aiddir. Ağız dəliyi həzim sisteminə aid. Ulduz şəkilli hüceyrələr, biz qeyd etdik ki, bunlar protonefridial hüceyrələrdir, ifrazat sisteminə aiddir. Udulaq həzm sisteminə aiddir. Sinir düyünləri sinir sisteminə. Yumurtalıqlar cinsiyyət sisteminə. Bağırsaq isə həzm sisteminə aid orqanlar hesab olunur. Gəlin düzgün ifadələri seçək. Yastı qurdların bədəni iki hüceyrə qatından təşkil olunub. Bu yanlış ifadədir. Onların bədəni üç qatlıdır. Ektoderma, endoderma, mezoderma. Yastı qurdlar iki tərəfli simmetriyalı bədən quruluşuna malikdir. Bəli, onlarda aktiv həyat tərzi ilə əlaqədar artıq iki tərəfli simmetriya meydana gəlmişdir. Yastı qurdların nümayəndələri arasında parazit formalar var. Bəli, bu doğru fikirdir. Yastı qurdlarda hiss orqanları olmur, bu yanlış fikirdir. Sərbəst yaşayan nümayəndələrində hiss orqanlarına rast gəlinir. Yastı qurdlarda qan-damar sistemi meydana gəlib, bu da yanlış fikirdir. Yastı qurdlar ayrı cinsiyyətlidirlər, bu da yanlış fikirdir, çünki yastı qurdlar hermafrodit orqanizmlər hesab olunur. Yastı qurdların həzm sistemində anal dəlik olur, hələ ki, yastı qurdların həzm sistemində anal dəliyə rast gəlinmir. Onlarda bağırsaq yeganə ağız boşluğu ilə xaric ilə əlaqələnir. Planarilər yırtıcıdırlar, bu doğru fikirdir. Yastı qurdlar bütün bədən səthi ilə tənəffüs edir. Bəli, sərbəst yaşayan yastı qurdlar bütün bədən səthi ilə tənəffüs edir. Suda həll olmuş oksigeni bütün bədən səthi ilə qəbul edir. Amma parazit formalar, onlar anaerob yolla tənəffüs edir.
Yastı qurdlarının orqanlar arası boşluğu parenxima ilə doludur. Bu da doğru fikirdir. Onlarda orqanlar arası boşluqlar parenxima adlanan yumuşaq birləşdirici toxuma ilə doludur və həmin parenxima orqanlara möhkəmlik verir, ehtiyat qıda maddələrini özündə toplayır. Beləliklə uşaqlar, dərsimiz bu qədər. Yeni mövzuları diqqətlə öyrənin. Hələlik. Salam əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu kimyəvi reaksiyaların istiliş effektidir. Uşaqlar, biz fəaliyyətimiz zamanı qida maddələrindən istifadə edirik, müxtəlif zeyni və fiziki əməklə məşğul oluruq, yoruluruq, əzginləşirik. Bu zaman enerjimiz sanki tükənir. Lakin yenidən qida maddələri qəbul etdikdə bu enerji bərpa olunur. Gördüyünüz kimi qida maddələri ilə orqanizmimizə enerji daşıyan maddələr daxil olur. Yəni, maddələr müəyyən enerji ehtiyatına malikdir. Ətrafımızda olan çoxlu kimyəvi reaksiyalar baş verir. Bu zaman enerji ayrılır, enerji udulur. Bax, bu ayrılan, udulan enerjinin miqdarına reaksiyanın istilik effekti deyilir. Və bu, Q hərfi ilə işarə olunur. Reaksiyanın istilik effektinin vahidi kilojouldur. Kimyəvi reaksiyalar istiliyin ayrılmasına, udulmasına görə iki cür olur. Eksotermik reaksiyalar, bir də endotermik reaksiyalar. Eksotermik reaksiyalar istiliyin ayrılması ilə gedən reaksiyalardır. Ekso xaricə deməkdir, termos istiliş deməkdir. Yəni istiliyin xaricə verilməsi. Məsələn, deyək ki, biz mətbəxdə qazı yandırırıq. Bu zaman ayrılan istilik nəticəsində xörək pişiririk və yaxud onun istisinə qızınırıq. Bax, bu reaksiya eksotermik reaksiyadır. Endotermik reaksiyalarda istilik udulur. Yəni, istiliyin udulması ilə gedən reaksiyalara endotermik reaksiyalar deyilir. Endo daxilə deməkdir, termosda istilik deməkdir. Eksotermik reaksiyalarda, dedik ki, istiliyin ayrılması ilə gedən reaksiyalardır. Burada istilik ayrılır. Ayrılan istiliyi biz reaksiyanın sonunda müsbət Q kimi göstəririk. Q dedik ki, istiliş effektidir. Q-nun yerinə rəqəmdə olur və bu rəqəm kalorimetr adlanan cihazla ölçülür. Məsələn, kömür yandıqda alınır karbon qazı. Burada istiliş ayrılır. Və yaxud hidrogen, oksigenlə qarşılıqlı təsirdə olduqda su maddəsi alınır. Bu da istiliyin ayrılması ilə gedir. Mətbəxtdə işlətdiyimiz təbii qazı yandırdıqda onun əsas tərkib hissəsi metan qazıdır. Metan qazı yandıqda karbon qazı, bir də su alınır. Və bu da istiliyin ayrılması ilə gedir. Gördüyünüz kimi bu reaksiyalarda ayrılan istiliyin miqdarı sıfırdan böyük olur. Yəni, müsbət rəqəmdə ifadə olunur. Bütün birləşmə reaksiyaları eksotermik reaksiya hesab olunur. Lakin azotun oksigenlə birləşmə reaksiyası endotermik reaksiyadır. Ancaq azot monoksidin, yəni bunun əksi reaksiyası, azot monoksidin parçalanma reaksiyası eksotermik reaksiya hesab olunur. Endotermik reaksiyalar istiliyin udulması ilə gedən reaksiyalardır. Məsələn, kalsium karbonatı qızdırdıqda kalsium oksid və karbon qazına parçalanır. Bu zaman müəyyən qədər istilik udulur. Bunu mənfi rəqəmlə göstəririk, mənfi Q ilə yazırıq. Yaxud civə 2 oksid qızdırıldıqda civə və oksigenə parçalanır. Bu da istiliyin udulması ilə gedən reaksiyadır. Yəni, burada istilik effektinin miqdarı sıfırdan kiçik rəqəm olur. Bütün parçalanma reaksiyaları istiliyin udulması ilə gedir, yəni endotermik reaksiyalardır. Lakin gördüyünüz kimi azot monoksidin parçalanması, yəni azot monoksid azota və oksigenə parçalanır. Bu reaksiya eksotermik reaksiya hesab olunur. Ancaq bunun əksi, yəni azotun oksigenlə birləşmə reaksiyası bu endotermik reaksiyadır. Əgər reaksiya daxil olan və ya alınan maddələrin aqreqat halları göstərilərsə, istilik effektinin miqdarı göstərilərsə, bu zaman
o sxematik ux yerinə bərabərlik işarəsi yazılır. Belə tənlişlər termokimyəvi tənlişlər hesab olunur. Məsələn, kömürün yanması zamanı karbon qazı alınır. Karbon bərkdir, oksigen qazdır, alınan karbon qazı da qazdır. Burada 1 mol karbonun yanması zamanı 393.5 kilojoul istilik ayrılır. Və yaxud civə oksidin parçalanma reaksiyası zamanı civə bir də oksigen alınır. Civə oksid bərkdir, civə bərkdir, oksigen qazdır. Və bu zaman 180 kilojoul istilik udulur. Udulan istiliyi biz mənfi rəqəmlə göstəririk, ayrılan istiliyi müsbət rəqəmlə göstəririk. Əmələ gəlmə istiliyi nədir? Uşaqlar, bax, burada reaksiya tam əmsallaşmış şəkildədir. Burada olan istiliyi effekti, bax, bu reaksiya tam əmsallaşıbsa, 1280 kilojoul enerji reaksiyanın istilik effektini göstərir. Lakin burada istilik effekti 2 mol kalsium oksidin əmələ gəlməsi zamanı ayrılan istilikdir. Əmələ gəlmə istiliyi 1 mol maddənin bəsit maddələrdən əmələ gəlməsi zamanı ayrılan istilikdir. Ona görə burada 2 mol əmələ gəlirsə, biz onu 2-yə bölsək, 1 mol kalsium oksidin əmələ gəlməsi zamanı ayrılan istiliyi olacaqdır. Bu 640 kilojoul bölünsün mol kalsium oksidin əmələ gəlmə istiliyidir. Deməli, əmələ gəlmə istiliyi 1 mol maddənin bəsit maddələrdən əmələ gəlməsi zamanı ayrılan və ya udulan istiliyin miqdarıdır. Əgər burada istilik effekti Q ilə göstərilsəydi, yəni rəqəm göstərilməsəydi, onda kalsium oksidin əmələ gəlmə istiliyini biz belə yazacaqdır. Q bölünsün 2. Yəni burada 1280 kilojoulun yerinə elə Q işarəsini yazacaqdır. Metallardan elektronların ayrılması bu endotermik prosesdir. Yəni müəyyən qədər enerji vermək lazımdır ki, orada atomdan elektron ayrılsın və atoma elektron birləşdirilməsi bu eksotermik prosesdir. Əmələ gəlmə istiliyinə əsasən reaksiyanın istilik effektinin hesablanma qaydası. Burada ümumiyyətlə reaksiyanın istilik effekti, əmələ gələn məhsulların əmələ gəlmə istiliklərinin cəminən çıxırıq, daxil olan, reaksiya daxil olan, yəni başlanğıc maddələrin əmələ gəlmə istiliklərinin cəmini. Bu fərq artıq reaksiyanın istilik effekti hesab olunur. Məsələn, belə bir məsələ verilib, kalsium karbonat parçalandıqda kalsium oksid karbon qazı alınır. Bu istiliyin udulması ilə gedən reaksiyadır, yəni endotermik reaksiyadır. Burada reaksiyanın istiliş effektini, yəni Q-nun qiymətini hesablayacaq. Hər bir maddənin, kalsium karbonatın, kalsium oksidin və karbon qazının hər birinin əmələ gəlmə istilikləri burada göstərilmişdir. Burada alınan maddələrin, yəni kalsium oksid və karbon qazının əmələ gəlmə istiliklərini hesablasaq, məsələn, kalsium oksidin əmələ gəlmə istiliyi 635 kilojouldur, karbon qazının əmələ gəlmə istiliyi 393 kilojouldur. Bunları cəmləyirik və bu cəmdən çıxırıq başlanğıc maddənin əmələ gəlmə istiliyini. Kalsium karbonatın əmələ gəlmə istiliyi 1207 kilojouldur. Bu rəqəmi çıxdıqda mənfi 179 kilojoul enerji alınır. Deməli, burada Q-nun qiyməti, yəni istilik effektinin qiyməti mənfi 179 kilojouldur. Onda bu reaksiyanın sonunda bunu yazsaq, artıq reaksiyanın termokimyəvi tənliyini yazmış oluruq. Yəni bu reaksiya endotermik reaksiyadır. Bu reaksiyada 179 kilojoul enerji udulur. Hess qanunu. Deməli, reaksiyaların istiliş effekti reaksiyanın getmə yollarından, mərhələlərin sayından asılı olmayaraq, reaksiya daxil olan və ya alınan maddələrin təbiətindən, bir də fiziki xassələrindən asılıdır. Burada misal üçün göstərək, karbon yandıqda karbon qazı alınır. Burada karbon bərkdir, oksigen qazdır, karbon qazı da qazdır. Bu reaksiya zamanı Q qədər istilik ayrılır. Bu reaksiya mərhələli şəkildə gedir. Birinci mərhələdə karbon yandıqda, oksigenlə qarşılıqlı təsirdə olduqda əvvəlcə dəm qazı alınır. Dəm qazı alınarkən Q bir qədər istilik ayrılır. Sonra dəm qazının oksidləşməsi nəticəsində ikinci mərhələdə karbon qazı alınır. Bu zaman Q2 qədər enerji
ayrılır. O da yeçün tənlikdə, həmin o çunun yeçün istilik effektini hesaplamaq üçün bu mərhələlərdə olan istilik effektlərini cəmləyirik. Yəni, Q bərabər olur, Q1, üstə gəl, Q2. Əziz şagirdlər, dərsimiz bu qədər. Pandemiya dövründə özünüzü, yaxınlarınızı qorumaq üçün maska geyməyi unutmayın, sosial məsafəni saxlayın və əllərinizi tez-tez spirtlə dezinfeksiya edin. Sağ olun, sağlıqla qalın. Hello, dear seventh graders. Welcome to our lesson. In our previous lesson, we spoke about birthdays. We learned how to invite someone to your birthday, to accept invitations, and to refuse invitations in case you can't go to the birthday. We also spoke about needy children who need something more. They need love, care, and warmth. And we mentioned that care is everything for them. And today we continue talking about birthday traditions. So the topic of our today's lesson is birthday traditions. Let's get started. We start as usual with key words from vocabulary section. Our first word is to hang. Hang to attach something. For example, in Denmark, people hang a flag outside a window. The second word, honor. Honor is great respect for somebody or something. Or as a verb, we can use this word to show respect to someone or something. I am honored to see you among us. When you invite someone to your birthday and that person attended your birthday, you can say, I am honored to see you among us. The next word is to encourage. Encourage, it means to give somebody support. For example, your parents encourage you, your teachers encourage you. My mother always encourages me. Then, waltz. Waltz is a dance performed by a couple. In Argentina, girls dance waltz with their father on their birthday party. Then, dear students, you have exercise on page 61. You have to get acquainted with these paragraphs and match them with the pictures and find out which country it is. The first paragraph is about Denmark. In Denmark, people hang a flag outside the window. They want to show that a person who lives there is having birthday, and the parents place presents around their children's bed when they are sleeping. They can see them only when they wake up in the morning. The next country is Argentina. In Argentina, like in any other Latin American country, the most important birthday when a girl is 15. When girls turn 15, they have a huge party and they dance the waltz with their father first and then with other boys at the party. The next paragraph is about India. In India, children wear white to school. However, on birthdays, they can wear colorful clothes and they can give out a box of chocolate to everyone in the class. Their best friend helps them to do this. In the Netherlands, special birthdays are when you are 5, 10, 15, and 21. These birthdays, these years are called crown years. Children get special large gifts on this day. And parents decorate a birthday child's chair with special flowers, with paper flowers, with paper boats and balloons. Now, let's see. The first, dancing is important. Dancing is important. We match it with the picture A, okay? We speak about Argentina. You have listened to me, and I think you have already guessed right. The second, they wear special clothes. They wear special clothes. As we know, we are speaking about India. I have told that in India, they wear white to school, but on their birthdays, they wear special clothes.
So we'll choose here for the second picture D. Okay, now I'll write here picture D. Here in the first I wrote picture A. Okay, the third, they decorate chairs. As you have heard, they decorate a birthday child chair with balloons, paper flowers, and a paper boat. It's in the Netherlands. So we'll choose picture C. Then the fourth, they give the guests chocolate. As you know, in India, children give out a box of chocolate to everyone in the class. So we'll choose here D. I'll write here D. Then they put gifts near their bed. As we learned, then in Denmark, parents put gifts near their children's bed and they see them when they wake up. So we'll choose here picture B. And the last one, they hang a flag at the window. Here we choose B. Also B, and you know, children, what they hang a flag for? They wanted to show that someone who lives there in that house is having a birthday. Well, let's continue. We have exercise 8 on page 63. We have to read and match the halves. Let's see what words we have. Receive, to hang, to wear, to dance, to call, to decorate. A, colorful cloth. B, crown ears. C, birthday child chair. D, the waltz. E, a special gift. And F, a flag. So, to receive a special gift. You know, children receive a special gift in the Netherlands. Then, to hang. To hang a flag outside the window. Then, to wear. To wear colorful clothes. In India, children wear colorful clothes on their birthday. To dance the waltz. You know that in Argentina, girls dance the waltz with their father. To call what? Crown ears. When children are 5, 10, 15, and 21, these years are called crown years. Okay, and to decorate what? Birthday child chair. As we know, parents decorate birthday child chair with paper flowers, with balloons in the Netherlands. Well, now let's continue. Dear children, this is our grammar focus. Today we are learning zero conditional. In the upper grades, you will learn first zero conditional, the second and the third one. And today we are learning with you zero conditional. When do we use zero conditional? We use zero conditional to speak about things that are true in general, about general truth. For example, if I get a new CD, I always listen to it. Or if we have a new CD, we always listen to it together. In zero conditional, we can use if or when. And don't forget, in this part, when we use if and when, we put here a comma, okay? Or when the Americans meet people for the first time, comma, they usually shake hands. Or we always accept the invitation, okay, when they invite us to the birthday party. So remember that when we use when or if in the middle of the sentence, we don't need to put a comma, okay? So exercise number 7 on page 63. Open the brackets using the correct tense form. Children, don't forget that we use zero conditional to speak about the things that are true in general. When we visit places of interest, we take many photos. And don't forget, we use in both parts the present simple tense form. When we visit places of interest,
We take many photos. You see? The second one. Let's do together. My sister in the bracket to open the gift boxes when she in the bracket to get them. We'll say, my sister opens gift boxes when she gets them. Well, as you see here, we don't use comma. We must use comma if when and if are given at the beginning of the sentence. The family in the bracket to decorate the chair with the flowers. If it in the bracket to be a crown year birthday. So we'll say, the family decorates the chair with the flowers if it is a crown year birthday. Then, the fourth sentence. If the girls in the bracket to turn 15 in Argentina, they in the bracket to have a wonderful party. So we'll say, if girls turn 15 in Argentina, they have a wonderful party. As you see, we speak about general truth. Then, the fifth sentence, the children in the bracket to wear colorful clothes and give chocolate to classmates. We'll say, the children wear colorful clothes and give chocolate to classmates when they celebrate their birthday, okay? Here again, we don't need to put a comma. Then the sixth one. In the Netherlands, when children in the bracket to be 5, 10, 15, 20, and 21, they in the bracket to receive an extraordinary present. So we'll say in the Netherlands, when children are 5, 10, 15, 20, and 21, they receive an extraordinary present. And the seventh one, when children in the bracket to have a birthday, they in the bracket to wear colorful clothes. So when children have a birthday, they wear colorful clothes. Well, let's continue. We have one more grammar focus about the usage of the definite article, dear children. As you know, there are many rules concerning how to use the definite article in the sentence. Let's learn some rules. How we can use the definite article with the names of cardinal points, with the names of countries, cities, and with the nationalities. Remember, with the continents, with countries, with cities, we generally use zero article. Argentina, Australia, Europe, Central Australia. Remember, children, when we say North America, South America as a separate country, we don't use any article. We use zero article. And here we have exceptions. We say the USA, the United States of America, the United Kingdom, the Ukraine, the Netherlands, the Philippines. With cardinal points, as I mentioned at the beginning of my speech, we say the South of America. Pay attention to the difference. When we say South America as a separate country, we use zero article. But when we say the South of America, we use the definite article. The North of England, the West of the country, the East of Africa, the Middle of Asia. Okay, remember. And with nationalities, we say the Azerbaijanese. We use the definite article with nationalities. The Japanese, the Walpiri, the English, the French. Now let's practice. We have exercise number 9, page 63. We'll have to fill in the gaps with the suitable article if it's necessary. So, birthday child receives special gift in Netherlands. What shall we say? So, the birthday child, receives a special gift. Here we use an indefinite article. Special gift, okay? We have noun, but this noun has a descriptive attribute. We use an indefinite article in the Netherlands. Today we have learned that. We have to use the before the Netherlands. Then, the next sentence. 15th birthday is
most important day in Argentina. We'll say their 15th birthday before ordinal numerals, we use the definite article there, is the most important day. Here we'll use the definite article there. Because before superlative degree, we always use the definite article. In Argentina, we don't use any article. We have learned that before the names of countries, cities, and continents, we don't use any article. Then, again, the name of the country, Wales, no article, is the smallest country in the UK. Why did we say the smallest? Because before the superlative degree of adjectives, we use the definite article. And in the UK, we know before the UK, before the United States of America, we use the definite article. The fourth sentence, my friend's father works in the south of Africa. In the south of Africa. Before continents, we don't use any article. Then, French live in France. When we speak about nationality, we use the definite article there. We'll say the French live in France. Here we use zero article. As you remember, before the names of countries, we use zero article. And the sixth sentence, they are going to drive right across Europe. So zero article. They are going to drive across Europe. Well, my dear students, you have exercise number four. You have to fill in the gaps with the correct form of the verbs given in the box. And this passage is about the Walpiri people. The Walpiri people have modern lives like other people in Australia, but they have their own old traditions and they are closely attached to them. They keep their traditions. The tradition is about that when a boy is 13, he is considered to be an adult. So when he is 13, he leaves his home, he walks around the desert alone, and he shows that he is brave and he can survive. Now, let's fill in the gaps and let's do this exercise about the Walpiri people. Well, on the day of his 13th birthday, Jangala from Central Australia traveled around the Tanami Desert for a week. And here, we'll choose here, did. He did it alone. Jangala, we'll choose here, didn't take. Jangala didn't take any food with him and he walked in the desert. He ate small animals and snakes. He will choose here, catch in the past form, caught. He caught them with his boomerang, a curved flat piece of wood that you throw, and it can fly in a circle and come back to you and spear. Then he will choose here, made small fires to cook his food. At night, he slept under the stars in the desert. In fact, he knew that he was a good Walpiri. When Jangala returned, his family celebrated his new status. He was happy. He showed that long ago, the Walpiri boys spent 6 months on walkabout. That was the passage about walkabout tradition, dear students. And this is your assignment, exercise number 10, page 63. Write a paragraph about birthday traditions in Azerbaijan. My dear students, at the end of our lesson, I would like to remind you about COVID-19 pandemic. You have to remember basic rules. Wash your hands many times during a day. Eat nutritious diet. Follow hygiene rules. And take care of yourselves. Bye. See you next time. Salam əziz şagirdlər, bizim bugünkü mövzumuz Azərbaycan Respublikasının relyefi, Azərbaycan Respublikasının faydalı qazıntıları. Əvvəlcə gəlin, praktik dərsdə olan tapşırıqlara diqqət yetirək. Azərbaycan Respublikasının relyefinə nəzər salsaq, burada əsas relyef vahidləri
Böyük Qafqaz dağları, Kiçik Qafqaz dağları, Talış dağları və Kür Araz ovalığını müəyyən etmiş olaraq. Azərbaycan Respublikasının ən hündür zirvəsi Böyük Qafqaz dağlarının Baş Qafqaz silsiləsində yerləşən Bazar düzüdür. Hündürlüyü 4466 metr. Ən alçaq yeri isə Xəzər sahili -27 metr, yəni okean səviyyəsindən 27 metr aşağıdır. Respublikamızın ərazisinin orta hündürlüyü 657 metrdir. Biz gəlin əvvəlcə praktik dərsdə olan tapşırıqlara diqqət yetirək və bununla da Azərbaycanın relyefini daha ətraflı şəkildə araşdırmış olacaq. Respublikamızda relyefin mütləq hündürlüklərinin faizlə nisbəti belədir. 0 metrə qədər olan ərazilər 18%, 0-200 metr arasında olan ərazilər 24%, 200-1000 metr arasında olan ərazilər 31%, 1000 metrdən hündür ərazilər isə 27% təşkil edir. Xəritədən istifadə edərək, biz qonşu ölkələrlə sərhədlərimizdə yerləşən dağları və düzənlikləri müəyyən etməliyik. Bunun üçün bizə Azərbaycanın orografik xəritəsi lazımdır. Əvvəlcə baxaq, Rusiya. Rusiya ilə sərhəddə yerləşən düzənlik götürə bilərik. Samur dəvəçi ovalığı, silsilə, Baş Qafqaz silsiləsi. Gürcüstanla sərhəddə silsilə Palantökən silsiləsi, düzənlik Qarayazı düzü götürə bilərik. Digərlərini də götürə bilərik. Əziz şagirdlər, siz özünüz sərhəddə olan başqa obyektləri də seçə bilərsiniz. Ermənistanla sərhəddə yerləşən düzənlik Qarabağ yaylası, silsilə isə Şaxdağ silsiləsi. İranla sərhəddimizdə yerləşən düzənlik götürək Şərur düzü, bir neçəsini götürmək mümkündür. Silsilə isə Talış silsiləsi. Və beləliklə, bizə verilən birinci tapşırığı yerinə yetirmiş olarıq. Qeyd edək, İran, dağlar, talış, düzənliklər, Şərur, Gürcüstan, dağlar, Palantökən, Düzənliklər Qarayazı, Rusiya Dağlar Baş Qafqaz, Düzənliklər Samur Dəvəçi, Ermənistan Dağlar Şaxdağ, Düzənliklər Qarabağ, Vulkanik yaylası. İkinci tapşırığa diqqət edək. Göstərilib Böyük Qafqaz, Kiçik Qafqaz Talış dağları. Biz onlara aid silsilə, zirvə və zirvənin mütləq hündürlüyünü təyin etməliyik. Bunun üçün yenə bizə orografik xəritə lazımdır. Böyük Qafqaza uyğun silsilə, yan silsilə. Yan silsilənin ən uca zirvəsi Şaxdağ. Şaxdağın da hündürlüyü 4243 metr. Kiçik Qafqaz götürək Murovdağ silsiləsi. Murovdağ silsiləsində zirvə olsun Gamışdağ, hündürlüyü 3724 metr. Talış dağları. Talış dağlarında Talış silsiləsi götürə bilərik. Zirvə olsun Kömürgöy, hündürlüyü 2493 metr. Siz, əziz şagirdlər, başqa silsilələri, zirvələri, onların mütləq hündürlüyünü də qeyd edə bilərsiniz. Biz qeyd edək, silsilə yan, zirvə Şaxdağ, mütləq hündürlük 4243 metr.
Kiçik Qafqaz, Burovdağ biz orada qeyd elədik. Həmçinin Kiçik Qafqazdan Zəngəzur da seçə bilərik. Zəngəzurda zirvə olacaq Qapıcıq. Qapıcığın hündürlüyü 3904 metr. Talış dağları, silsilə Talış. Zirvə Kömürgöy. Qız yurdu da ola bilər, əziz şagirdlər. Kömürgöyün hündürlüyü 2493 metr. Növbəti tapşırıqda bizə göstərilib ki, düzənlikləri qruplaşdırın, akkumulyativ və denudasiyon olmaqla. Əvvəlcə, əziz şagirdlər, sizə məlumat verim ki, biz akkumulyativ və denudasiyon düzənliklərlə tanışıq. Bilirik, akkumulyativ düzənliklər dedikdə ovalıqlar, denudasiyon isə yaylalara uyğun gəlir. Ovalıqlar da 200 metrə qədər hündürlüyü əhatə etdiyinə görə xəritədə yaşıl, 200 metrdən çox isə qəhvəyi rəngdə göstərilir. Demək, biz hansı düzənliklər qəhvəyidirsə denudasiyona, yaşıldırsa akkumulyativə aid edəcəyik. Akkumulyativ Samur dəvəçi ovalığı, Lənkəran ovalığı, görürsünüz, yaşıl rəngdə göstərilib. Muğan düzü, Cənub Şərqi Şirvan düzü, Mil düzü, Şirvan düzü. Bunlar akkumulyativ düzənliklərdir. Denudasiyon, Qarabağ yaylası, Yazı yaylası, Ceyran çöl alçaq dağlığı, Qobustan alçaq dağlığı. Bunlar isə denudasiyon düzənliklərdir. Akkumulyativ düzənliklərə qeyd edirik. Samur dəvəçi, Lənkəran, Mil və s. Denudasiyon düzənliklərə Qarabağ, Yazı, Ceyran çöl və s. Əziz şagirdlər, şəkilə diqqət edək. Yəqin siz də müəyyən etdiniz ki, burada faydalı qazıntıların hasilatından söhbət gedir. Neft hasilatı, gördüyünüz digər şəkildə daş kərxanası göstərilmişdir və qızıl hasilatı. Ümumiyyətlə, faydalı qazıntılar Azərbaycanda necə yayılıb? Biz bugün bunu araşdıracaq. Azərbaycan Respublikası faydalı qazıntılarla zəngindir. Azərbaycanda həm filiz, həm qeyri-filiz, həm yanar faydalı qazıntılar mövcuddur. Böyük Qafqaz dağlarında əsasən çökmə suxurlar geniş yayıldığına görə, burada yanar faydalı qazıntılar daha çoxdur. Kiçik Qafqaz dağlarında isə maqmatik suxurların geniş yayılması ilə əlaqədar olaraq filiz faydalı qazıntılara daha çox rast gəlinir. Azərbaycanda ən mühüm əhəmiyyət kəsb edən faydalı qazıntı neftdir. Neft Azərbaycanda, Abşeron yarımadasında, Bakı və Abşeron arxipelaglarında, Cənub-Şərqi Şirvanda, Mərkəzi Aranda, Naftalanda, Ceyran çöldə, Samur dəvəçi ovalığında, yəni Siyəzəndə yayılmışdır. Bu neft ehtiyatları bir-birindən fərqli xüsusiyyətə malikdir. Fərqli xüsusiyyətə malik olan yataq hansıdır? Bu Naftalan neftidir. Göran boyda yerləşən Naftalan nefti yanmayan neftdir. Ondan müalicə məqsədi ilə istifadə olunur. Və dünyanın bir çox ölkələrində bu neft məşhurdur. Digər təbii ehtiyat, qaz ehtiyatları. Qaz ehtiyatları Azərbaycanda əsasən neftlə birlikdə, yəni səmt qazı şəklində daha çox yayılmışdır. Bu da Bakı və Abşeron arxipelaglarında, Xəzər dənizinin şelf zonasında, Abşeron yarımadasında, Cənub-Şərqi Şirvan düzündə və Siyəzəndə
mövcuddur. Yalnız qaz ehtiyatlarına malik yataqlarda mövcuddur. Qaradağ, Qobustan, Gürgən, Zirə yataqlarını misal göstərmək olar. Kiçik Qafqaz Azərbaycanın Uralı adlandırılır. Nə üçün? Çünki Ural dağları da filis faydalı qazıntılarla zəngindir. Kiçik Qafqaz da zəngin olduğuna görə Kiçik Qafqaza Azərbaycanın Uralı deyilir. Kiçik Qafqazda filis faydalı qazıntılara misal olaraq Daşkəsəndə dəmir filisi, Gədəbəydə mis və qızıl ehtiyatları, Kəlbəcərdə civə yataqları, Zəngilanda qızıl yataqları, polimetal yataqlarına Kiçik Qafqazda Kəlbəcərdə mehmanə yatağı, misal göstərmək olar Naxçıvanda gümüşlü, sonra Balakəndə isə filisçay polimetal yatağını misal göstərmək olar. Həmin faydalı qazıntıları, əziz şagirdlər, siz necə müəyyən edəcəksiniz? Baxın, demək, faydalı qazıntılar xəritəsinin kənarında faydalı qazıntıların işarələri göstərilib. Biz yeraltı sərvətlər dərsində də bu işarələrdən danışdıq. Siz o işarələrin köməyi ilə Azərbaycan ərazisində olan faydalı qazıntı yataqlarını müəyyən edə bilərsiniz. Və bu faydalı qazıntı yataqlarının özlərinin xüsusi adları var. Məsələn, Daşkəsəndə dəmir filizi yatağı, yatağın adı nədir? Daşkəsən, Cənubi Daşkəsən, Hamançay, Dəmiroğlu. Gədəbəydə qızıl ehtiyatı yatağın adı Qoşa. Zəngilanda Vejnəli. Polimetal yatağı Kəlbəcərdə Mehmanə. Balakəndə Filisçay. Qeyri-filis faydalı qazıntılara diqqət edək. Hansı qeyri-filis faydalı qazıntılarla zəngindir? Azərbaycan. Tikinti materiallarını misal göstərmək olar. Ən zəngin Abşeron, Qobustan, Gəncə Qazax zonasıdır ki, burada tikinti materialları geniş yayılmışdır. Hansı tikinti materialları? Sement, əhəng daşı, gips, seolit, qum, çınqıl və s. misal göstərmək olar. Məsələn, Tovuzda Ağdağ seolit yatağı, Göranboyda Ağcakənd gips yatağı, Qaradağda sement. Qaradağ sementi çox məşhurdur, həmçinin xarici ölkələrə də ixrac edilir. Və biz bu faydalı qazıntıları tapşırıqların üzərində tətbiq edək. Öyrəndiklərinizi tətbiq edin, tapşırığına nəzər salaq. Bu tapşırıqda siz Xəzər dənizi, Kiçik Qafqaz, Böyük Qafqaz və Küraraz ovalığında olan faydalı qazıntı yataqlarını müəyyənləşdirib yazacaqsınız. Məsələn, Xəzər dənizində Azəri, Kiçik Qafqazda Mehmanə, Böyük Qafqazda Filisçay, Kürarazda Mullakənd neft yatağı. Digər yataqları, əziz şagirdlər, siz müəyyənləşdirib əlavə edərsiniz. Öyrəndiklərinizi yoxlayın tapşırığına nəzər yetirək. Maqmatik süxurlar geniş yayıldığına görə filiz mənşəli faydalı qazıntılarla zəngindir. Hara? Bəli, doğrudur. Kiçik Qafqaz olacaq. Çökmə süxurlar geniş yayıldığına görə filiz mənşəli faydalı qazıntılara rast gəlinmir. Bu, Kür Araz ovalığıdır. Respublikanın ən iri neft və təbii qaz yataqları buradadır. Bəli, Xəzər dənizi. Ən böyük tikinti materialı yataqları bu ərazidə yayılıb. Bəli, Abşeron, Qobustan. Digər tapşırıqda faydalı qazıntıları inzibati rayonlara uyğunlaşdırmalıyıq. Yanar şist Qobustan. Polimetal Balakəndə var idi. Filisçay, Civə Kəlbəcərdə, Ağyataq, Şorbulaq
və dəmir filizi isə daş kəsəndə. Neft abşeronda. Əziz şagirdlər, dərslərinizə hazırlaşmaqla yanaşı, öz sağlamlığınızı qorumağı da unutmayın. Maska taxmağı, məsafə saxlamağı, şəxsi gigiyena qaydalarına əməl etməyə çalışın. Sağ olun, gələn dərsimizdə görüşənədək. Salam əziz şagirdlər, bugün biz sizinlə Python-da xətti algoritmlər mövzusunda söhbət aparacağıq. Python proqramlaşdırma dili haqqında əvvəlcə məlumat vermək istəyərdim. Python proqramlaşdırma dili 1980-ci illərdə Guido van Rossum tərəfindən yaradılmışdır. 1980-ci illərin sonlarına doğru bəzi mənbələrdə 1991-ci ildən Python proqramlaşdırma dili istifadəyə verilmişdir. Python proqramlaşdırma dili interpretator tipli proqramlaşdırma dilidir. Yəni proqram kodunu sətir-sətir oxuyur və emal prosesi həyata keçirilir. Bilirik ki, proqramlaşdırma dilləri həm interpretator, həm kompilyator tipli olur. Interpretator tipli proqramlaşdırma dilləri proqram kodu sətir-bəsətir oxunur və hər sətirdə müəyyən səhvləri düzəliş etməyə imkan yaradılır. Amma kompilyator tipli proqramlaşdırma dillərində proses kompilyasiya olunur. Yəni, proqram kodu tam oxunur və sonda emal prosesi həyata keçirilir. Bunların hərəsinin özünə məxsus müsbət və mənfi tərəfləri var. Bugün dediyimiz kimi Python-da xətti alqoritmlər mövzusunda söhbət aparacağıq. Keçən dərslərdən biliklərimizi yada salaq. Biz keçən dərs hansı proqramlaşdırma dilini öyrənməyə başladıq? Təbii ki, Python proqramlaşdırma dilini öyrənməyə başladıq. Python proqramlaşdırma dilinin proqram kodunu bilirik ki, hansısa redaktorda yazmaq lazımdır. Bəs bu hansı redaktordur? Word mətn redaktorunda Python proqramlaşdırma dilinin kodunu yazmaq olarmı? Xeyr. Nəyə görə? Çünki Word mətn redaktorunda proqramlaşdırma dilinin kodunu yazdıqda o kodu sadəcə istifadəçiyə göstərəcək. Onun üçün Python proqramlaşdırma dilinin öz mətn redaktoru kimi redaktor olmalıdır. Bəs bu redaktorun adı nədir? Biz bildiyimiz kimi bütün proqramlaşdırma dilində o redaktorun adı olduğu kimi Python proqramlaşdırma dilində Integrated Development Environment, yəni inteqrallaşdırılmış tərtibat mühiti adlanır, IDE mühiti adlanır. Bu mühitdə biz proqram kodunu yazırıq. Bizim üçün alqoritmikanın yaratdığı imkanları nəzərə alsaq, Sculpt mühitində də biz alqoritmikanın yaratdığı imkanlardan istifadə edib Sculpt mühitində proqram kodunu yaza bilərik. Gördüyünüz kimi Python-da proqramların yazılması məqsədi ilə xüsusi olaraq alqoritmika üzrə nəzərdə tutulmuş tərtibat mühiti və ya peşəkar proqramçılar dilində IDE inteqrallaşdırılmış tərtibat mühiti verilmişdir. Biz nəzərdən keçirəcək əsasən xətti alqoritmləri, ona görə xətti alqoritmlərdən biz print funksiyasını nəzərdən keçirəcəyik. Bilirik ki, alqoritmlər 3 növə bölünür, xətti, dövri, budaqlanan xətti alqoritmlər hər hansı şərtdən asılı olmadan komandalar ardıcıl icra olunur xətti alqoritmlər. Şərt alqoritmlər isə, budaqlanan alqoritmlər isə hər hansı şərtdən asılı olaraq bəli və ya xeyrə uyğun komandalar icra olunur. Dövri alqoritmlərdə isə müəyyən skript müəyyən qədər dövr edə bilər. Aşağıdakı proqram icra edildikdən sonra ekranda nə əks olunacaq? Bilirik ki, print funksiyası ekrana çapa vermək üçündür. Proqramçı print funksiyasını daxil edərkən müəyyən mötərizə açılır və dırnaq içində yazılan ifadə olduğu kimi ekrana çıxır. Onda 3 sətir verilmiş print funksiyasının daxilində verilmiş ifadələrdən hansı nəticələr ekranda əks olunacaq? Baxaq. Bildiyimiz kimi print funksiyası ekranda çapa verdiyi üçün deməli dırnaq içində olan ifadə bütöv şəkildə ekrana çapa çıxacaq. Baxın bu şəkildə. Əziz şagirdlər, burada dırnağın içindəki əvvəldə boşluq ekranda əks olunub müəyyən boşluqla. Digər sətirdəki dırnaq içindəki ifadə də digəri də mötərizələr, dırnaqlar. Sual oluna bilər ki, bəs mötərizənin daxilindəki tək dırnaqlar niyə olduğu kimi çıxdı? Çünki böyük dırnaq içində verilənlər mətn kimi ekrana çıxarılır. Ümumiyyətlə, bu mühitdə dırnaq içində yazılış tünd qırmızı rəngdə, deməli, proqram kodunda əks olunur. Python proqramlaşdırma dilinin bu mühitinin özəlliyi də ondadır ki, proqram kodunu yazarkən müəyyən rənglər bizə daha da köməkçi olur. Məsələn, funksiyanın adını yazdıqda gördüyünüz kimi göy rəngdə əks olunub, dırnaq içində yazılanlar müvafiq rənglərə əks olunub.
Və biz bilirik ki, bu rənglə əks olunanlar hansısa belə deyə, komandalardır, bu rənglə əks olunanlar mətnin daxilidir. Dırnaq içində yazılmış mətindir. Proqramlaşdırma dilinin sintaksinin nə olduğunu yada salaq. Ümumiyyətlə, proqramlaşdırma dilinin strukturu əsas anlayışları üçdür. Əlifbası, sintaksisi və semantikası proqramlaşdırma dillərinin. Əlifbası proqramlaşdırma dilinin bütün kodlarının yazıldığı bir simvollar yığınıdır. Sintaksisi isə həmin simvollardan ibarət sözlərdən ibarətdir. Semantika isə belə deyək, onların müvafiq quruluşudur. Yəni, müvafiq qaydada proqramlaşdırma dilinə uyğun qaydalar formulasıdır, belə deyək. Proqramlaşdırma dilində print funksiyasının daxilində dırnaqsız yazılan 5:6 ifadəsinə baxaq. Burada nə baş verib? 5-i və 6-nı yaşıl rəngdə cəlb eləyib, proqram print daxilində göstərib. Bu, o deməkdir ki, 5 və 6-nı ədəd tipi kimi tanıdı və ekrana 11 nəticəsini çıxaracaq. İkinci sətir niyə səhvdir? Çünki əvvəldən boşluq qoyulub, əvvəldən boşluq ancaq müvafiq qaydalara uyğun şəkildə qoyulmalıdır. Yəni, hər hansı bir əvvəldən boşluğu printin daxilində, printdən əvvəl bu qaydada qoymaq olmaz. Daha sonra söhbət açacaq nə vaxt əvvəldən boşluqlar qoymaq lazımdır, nə vaxt onlar icra olunmamalıdır. Proqramlaşdırmanın sintaksisi müəyyən dildə kodun yazılış qaydalarıdır, qeyd elədiyimiz kimi. Fərqli dillərin sintaksisi müxtəlif ola bilər. Python-da fərqli xətti alqoritmlərə nəzər yetirəcəyik. İki ədədin cəmini əldə etmək üçün proqram kodunu istifadə etdik, print funksiyasından istifadə etdik. Nəticə gördüyünüz kimi 11-dir. Müasir proqramlaşdırma dilləri, ümumiyyətlə proqramlaşdırma dillərini iki qrupa bölə bilərik. Yuxarı səviyyəli proqramlaşdırma dilləri və aşağı səviyyəli proqramlaşdırma dilləri. Yüksək səviyyəli proqramlaşdırma dili daha çox insan dilinə yaxın olur, amma aşağı səviyyəli proqramlaşdırma dilləri isə maşın dilinə, kompüter dilinə yaxın olur. Belə deyək, kompüter dili, maşın dili daha çox simvollardan ibarət proqramlaşdırma dilidir. Orada hansısa kod yazmaq bir qədər proqramçı üçün çətindir. Bir də bir nüans var, yüksək səviyyəli proqramlaşdırma dilində kompilyasiya prosesi biraz uzun çəkə bilər, amma aşağı səviyyəli proqramlaşdırma dillərində transilyasiya prosesi daha sürətli baş verir. Nəyə görə? O, maşın dilinə yaxındır, ona görə aşağı səviyyəli proqramlaşdırma dilinin müsbət tərəfi budur. Yüksək səviyyəli proqramlaşdırma dillərində isə biraz proqram kodu biraz daha çox yer tuta bilər. Məsələn, bir maşın komanda əmri bir neçə operatordan istifadə oluna bilər, amma məsələn, aşağı səviyyəli proqramlaşdırma dilində assembler dili, avtokod dili kimi dilləri nəzərdən keçirmək olar. Burada da gördüyümüz kimi bu assembler dilində yazılmış nümunədir və hal-hazırda da mikrokontrollerləri assembler dilində proqramlaşdırılması göstərilib. Burada görsünüzmü, başa düşmək biraz çətindir. Kod ekranda sətri əks etdirir. Əslində, print funksiyasının adekvatıdır. Gördüyünüz kimi, aşağı səviyyəli proqramlaşdırma dilində bu bir qədər çətindir. Amma kompilyasiya prosesi daha sürətli baş verir, onu da deyək. Müsbət tərəfini də qeyd edək. Bugün dərsdə biz proqramların kodunun yazılış sintaksisinə nəzər salacağıq. Python proqramlaşdırma dilində funksiyaların nə olduğunu öyrənəcək və print funksiyasının işinə nəzər salacağıq. Print funksiyası ingilis dilindən tərcümədə yazmaq və ya əks etdirmək deməkdir. İsmarizi monitorun ekranında əks etdirir. Bu funksiya nədir və nə üçün lazımdır? Funksiyaların ümumiyyətlə proqramda bizim səhv etmək şansımızı azaldır. Funksiyaları 3 növə bölə bilərik. İndi hansı növ funksiyalar var, onlar haqqında danışacağıq. Standart dilə daxil edilmiş funksiyalar, məsələn print, input tipli funksiyalar, bu standart funksiyalardır. Proqramın kodunda istifadə oluna bilən standart funksiyalar, print, input və s. tipli funksiyalar. Modullardan daxil edilən funksiyalar, bu əlavə modullar çağırmaqla istifadə olunan funksiyalardır. Proqramçı tərəfindən yazılan proqramlar, belə deyək, funksiyalar isə müəyyən bir proqram üzərində işi sadələşdirmək üçün proqramçının özü yazdığı funksiyalardır. Bu proqram o skriptlərdir ki, müəyyən yerlərində istifadə olunur. Məsələn, tutaq ki, parametrli bir funksiya yazıb hər hansı bir proqramçı və o proqramçı o funksiyanı proqram kodunun hər bir hissəsində çağıra bilər. Monitorun ekranında ismarici əks etdirən proqram yazaq. Belə bir cümləmiz var, funksiyalar mənə kömək edirlər. Bunu yazmaq üçün müvafiq komandadan istifadə olunur, print funksiyasından istifadə olunur. Deməli, dırnaq içində fikir verin, yazılır, funksiyalar mənə kömək edirlər. Və proqram kodu icra olunduqda, gördüyünüz kimi, müvafiq sətir, mətin ekranda əks olunur.
Print funksiyasının yazılış qaydalarını müstəqil şəkildə təyin etməyə çalışın. Funksiyanın argumenti adlanır mötərizə daxilindəki isə, adı isə print funksiyası adlanır. Adı gördüyünüz kimi müvafiq hissədə qeyd olunub. Hər hansı bir mətni əks etdirmək istəyiriksə, onu dırnaq işarəsi daxilində qeyd edirik. Digər argumentləri əks etdirmək üçün dırnaq işarələri lazım deyil. Məsələn, gördüyünüz kimi 22 ədəd daxil olunub və Python proqramlaşdırma dilində bu birbaşa ədəd kimi tanınıb. Hesablama əməllərinin nəticələrini əks etdirmək istəyiriksə, bu qaydada istifadə edirik. Yaxşı, bəs 22-11-i dırnaq içində yazsaydıq necə olacaqdı? O zaman 22-11 belə deyək, mətin kimi çıxacaqdı ekrana. Onun cavabı çıxmayacaqdı. Onun rəngi nə olacaqdı? Bəli, tünd qırmızı və yaxud da bənövşəyi rəngdə. Amma print funksiyasının belə deyək, daxilində bu ifadə isə birbaşa 11 cavabını ekranda əks etdirəcək. Burada qeyd olunduğu kimi funksiyalar mənə kömək edirlər. Başqa fərqli üsulda yazılıb. Necə? Sözlərin hər biri dırnaq içində yazılıb və hər bir söz vergüllə ayrılıb. Onda nə baş verəcək? Argumentlər ayırmaq üçün vergül işarəsindən istifadə etmişik burada. Burada cavab nə olacaq? Baxarıq. Funksiyalar mənə kömək edirlər. Fikir verin, vergül özü ara məsafəsini qoydu. Argumentdə 3 ədəd vergüllə ayrılıb. Nəticə odur ki, boşluqla ayrılmış 3 ədəd. Print 22-33-44 hər bir arasında boşluq qoyulub. Yəni, vergül özü boşluğu o ekranda əks etdirir. Eyni ilə 3-cü sətirdəki deməli, hesablamanın nəticəsi də qeyd olunub. İndi biz message dəyişənin daxilinə mən proqramlaşdırıram cümləsini yazaq və ya message dəyişəninə mən proqramlaşdırıram belə deyək, qiymətini mənimsədək. Onda print funksiyası vasitəsilə mən proqramlaşdırıram bu əladır cümləsini əks etdirək. Bəs message-ə mən proqramlaşdırıram yazmışıqsa bu əladır sözünü necə əlavə edək ora? Print funksiyası dəyişənlərin daxilindən verilənlərin əks olmasına imkan verir. Baxaq görək necə imkan verir. Alqoritm blok skemini görürsüz. Bu sadə xətti alqoritmdir. Message dəyişənin daxilində mən proqramlaşdırıram cümləsini yaz. Message dəyişənin daxilində verilənləri ekranda əks etdir və həmin sətirdə bu əladır cümləsini əks etdir. Baxaq bunu necə etmək olar. Message dəyişəninə mənimsədilib. Bu, bərabər işarəsi ilə qarışdırılır. Əslində, bərabər işarəsi müqayisə işarəsidir. Böyük, kiçik, bərabər bir qiymət digər qiymətdən ya böyük ola bilər, ya kiçik ola bilər, ya bərabər ola bilər. Amma bu, mənimsəmə operatoru adlanır. Bu, bərabərlik işarəsinin yazılış formasında olmağına baxmayaraq, bu, mənimsəmə operatoru adlanır. Message dəyişənindən mən proqramlaşdırıram argumenti mənimsənib və burada print, message bu əladır. Yəni, mən proqramlaşdırıram, bu əladır cümləsi əks olunacaq. Niyə? Çünki printin daxilində birinci vergülə qədərki hissəyə baxsaq, message dəyişəndir. Message dəyişəninin qiyməti qaytarılacaq. Mən proqramlaşdırıram. Vergül ayrıldı, boşluq və bu əladır sətri isə birbaşa mətin kimi ekranda əks olunacaq və nəticədə mən proqramlaşdırıram, bu əladır olacaq. Yaxşı, message dəyişəni dırnaq içində yazılsa necə olacaqdı? Onda proqram istifadəçinin ekranında biz görəcəkdik ki, message bu əladır sətri əks olunub. Mötərizə daxilində qeyd olunduğu kimi verilənləri vergüllə ayıraraq sadalayırıq. Verilənlər mötərizə daxilində olan ardıcıllıqla əks etdiriləcək deyir. Əziz şagirdlər, müvafiq platforma tapşırıqlarını yerinə yetirirsiniz və bugünkü mövzumuzu yekunlaşdırırıq. Yekunda bir daha qeyd edək ki, biz bugün nələrə nəzər saldıq? Proqramların kodunun yazılış sintaksisinə nəzər saldıq. Python proqramlaşdırma dilində funksiyaların nə olduğunu öyrəndik. Neçə tip funksiyalar var və print funksiyasının işinə nəzər saldıq. Sağ olun, əziz şagirdlər.